Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün tam əşyalı bir mənzil təqdim edəcəm sizlərə. Mənzilimizin ümumi sahəsi 100 kvadratdır. 2 otaqdan 3 otağa ideal düzəlmə bir mənzildir. Mənzilimizin giriş hissəsidir dəyərli izləyicilərim. Girişdən dəhliz boyu gəldikdə solda belə bir dolabımız yığılıb. Görünən bütün əşyalar qalır mənzildə. Üzbəüz gələndə mənzilin qonaq otağıdır. Mənzilimiz 16 mərtəbəli bina 8-ci mərtəbəsində yerləşir. Yeni Yasamalın tam mərkəzindədir. Kupçalı, tam əşyalı, dövlət ipotekasına yararlı bir mənzildir. Qonaq otağından mətbəxə keçiddir əziz izləyicilərim, görürsüz. Səliqəli şəkildə bölgə olunmuş bir mənzildir. Geniş bir eyvanı var. Görünən elektronika da daxil bütün əşyalar qalacaq mənzildə. Qaz, su, işıq təminatı daimidir, istilik sistemi kombidir. Şəxsi təmir üçün təmir olunan bir mənzildir. Satış məqsədi ilə təmir olunmayıb mənzilimiz. Mənzilin sanitar qovşağı və sanuzelləri ayrı-ayrıdır. Görürsüz dəyərli izləyicilər, çox səliqəli bir mənzildir. Hər hansı təmirə bir ehtiyacı yoxdur mənzilin. Bura mənzilin böyük yataq otağıdır. Uşaq otağından başqa bütün otaqlara pəncərə düşür. Uşaq otağının pəncərəsi isə mətbəxə baxır dəyərli izləyicilər. Kupçalı dövlət ipotekasına tam yararlıdır. 215 min mənzilin start qiyməti, real alıcıya endirim olunacaq.